Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu duzların adlandırılmasıdır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə duzların adlandırılmasına keçmədən daha əvvəl biz duzların təsnifatını bir dəfə daha yada salmalıyıq. Çünki adlandırma zamanı biz müxtəlif tipdə olan duzları müxtəlif qayda ilə adlandıracağıq. Buna görə də biz bilməliyik ki, duzlar, normal duzlar, turş duzlar, əsaslı duzlar, ikiqat duzlar və qarışıq duzlar olmaqla beş əsas qrupa bölünür. Doğrudur, burada oksidu duzlar və kompleks duzlardan danışmır, lakin onlar yetərincə geniş mövzular olduğu üçün və orta məktəb proqramından bir qədər kənara çıxdığını nəzərə alaraq, onlar haqqında əlavə bir videonun hazırlanmasını daha məqsədəuyğun hesab etdim. Gəlin indi bu duzların hər birinin tərkibi ilə tanış olaq. Burada hiss edirsinizsə, mən sözlərin bəzilərini rənglərin içərisində yerləşdirmişəm. Bunun da çox vacib bir mənası var. Burada siz formulaları görürsüz və formulaların içərisindəki rənglənmə adın rənglənməsi ilə uyğunlaşır. Məsələn, əgər biz normal duza baxırıqsa, normal duzun tərkibində həmişə biz axtarırıq metal atomu və turşu qalığı. Bunlar da orada rənglərlə göstərilib. Məsələn, natrium nitrat bir normal duzdu və onun tərkibində metal atom var, natrium və yeni üç qrupda nitrat turşunun qalığı şəklində orada yerləşib. Və istisna hallarda metal atomu yerində bəzən amonyum qrupu da yerləşə bilər. Məsələn, amonyum duzlarında belədir. Amonyum qrupu təkcə belə deyək, normal duzlarda yox, həmçinin turşuduzlarda və iki qat duzlarda və s. də, də yerləşə bilər diye. Ona görə də mən onu xüsusi olaraq burada qeyd eləmədim. Yəni sadəcə normal duzlarda verib keçirəm bu hissəni. Normal duzların tərkibində dediyimiz kimi bəzən ola bilər ki, amonyum qrupu olsun, yəni NH4 müsbət qrupu iyonu, qrup ionu və onun qarşısında da toşu qaldığı yerləşir. Məsələn, NH4XCl, yəni amonyum xlorid məs həmin duzlara bir misaldır. Toş duzlara gəldiyimiz zaman isə toş duzların tərkibində metal atomu ilə yanaşı hidrogen atomu da axtarırıq. Məsələn, burada kalium hidrosulfat duzunda olduğu kimi Biz görürük ki, duzun tərkibində həm kalium metali var, həm hidrogen var, həm də SO4, yəni sulfat turşusunun qalığı var. Belə bir duzda təbii ki, biz adlandırırıq turşuduz. Əsaslı duzlara gəldiyimiz zaman əsaslı duzlarda metal atomu, OH qrupu və turşu qalır, axtarırıq. Təbii ki, OH qrupu 1 və ya bir neçələ ola bilər. OH qrupunu duzun tərkibində mötərizə ilə göstərməyə fikir veririk və burada da əsaslı duzu adlandırarkən kalsium hidroksid xlorid deyilən bir addan istifadə edirik. Burada fikir versək görərik ki, yenə də rənglərlə göstərilib metal atomu hansıdır, turşu qalığı hansıdır bunu diqqətlə baxıb özümüz sezə bilərik. Və ikiqat duzlara gəldiyimiz zaman isə duzun tərkibində bir yox, iki müxtəlif metal axtarılır. Metal və metal 2 dediyimiz, məsələn bu duzun tərkibində natrium və kalium iki müxtəlif metaldılar. Ona görə də turşu qalığı ilə iki müxtəlif metalın birləşməsindən əmələ gəldiyindən bu duz bir ikiqat duzdur. Qarışıq duzlara gəldiyimiz zaman isə burada metal bir ədəd olur, amma tozu qalıqları iki müxtəlif ola bilirlər. Və burada fikir versək, sizə qarışıq duzlara bir misal olaraq kalsium xlorid nitrat adlandırdığımız birləşmə göstərilib. Yenə də rənglərə fikir versək, görərik ki, kalsium burada metalın yerində dayanır. Qlorveyno üç sayı iki müxtəlif torşu qalıqlarının yerində dayanır. Bu təsnifat niyə vacibdir? Bu təsnifat ona görə vacibdir ki, siz duzun quruluşuna baxan kimi onun hansı tipə aid olduğunu müəyyənləşdirə biləsiniz. Və əgər siz duzun tipini müəyyənləşdirə bilirsinizsə, ona uyğun adlandırma strategiyası da təbii ki, seçə biləcəksiniz. Gəlin indi biz davam edəyək növbəti saydıla. Görək orda bizi nələr gözləyir. Növbəti biz bilməliyik turşu qalığının valentliyini, çünki adlandırmada turşu qalığının valentliyi çox həlliici rol oynayır və duzun formulunun doğru olub-olmadığını tapmaqda da turşu qalığının valentliyi həyati əhmiyyətə malikdir. Ümumiyyətlə turşu qalığının valentliyi haqqında aşağıda bir ifadə var. Deyir, turşu qalığının valentliyi itirdiyi hidrogenlərin sayı qədər olur. Burada itirdiyi hidrogen dedikdə əsasən OH qrupunun üzərindəki hidrogen nəzərdə tutulur. Yəni turşunun əsaslılığını təmin edən hidrogen. Məsələn oksigensiz turşularda bu başqa cürdür. Məsələn hidrogen xlorid əgər hidrogeni itirirsə, bu zaman o artıq əsaslılığını təşkil edən hidrogeni itirmiş olur. Amma tutaq ki, nitrat turşusu hidrogeni itirirsə və bu zaman o artıq oksigenli turşu olduğu üçün orada həmin hidrogen atomu oksigenlə birləşmişdir və dolayısıyla yenidən o da öz əsaslılığını göstərən hidrogeni itirmiş olur. Və dolayısıyla mövzumuza qaydası olsaq, həmin itirilən hidrogenlərimizin sayı bizim turşu qalığına müəyyən valentliklər verir. Gəlin əyani olaraq bunu göstərək. Məsələn PO4 niyə 3 valentli bir qruptur? ki, evvel bu turşu olup H3PO4 3 hidrogenini yitirdiği için PO4 grupunun valintiliği yitirdiği hidrogenlerin saygı eder yani 3'tür. və HPO4 olanda artıq H3PO4-dən 2 hidrogen çatışmır deyə və burada turşu qalığımızın valensliyi 2-dir. Bura gəldiyimiz zaman H2PO4 olanda artıq 1 hidrogen çatışmır və buna görə də turşu qalığımızın valensliyi 1 olur. Analoji olaraq sulfat turşusu, əgər SO4 şəklindədirsə, bu zaman o 2 valentlidir. Çünki sulfat turşusunun özündən fərqli olaraq orada 2 hidrogen çatışmır. Amma HSO4-də olsa, burada 1 hidrogen çatışmadığı üçün bizim bu turşu qalığımız artıq vanitli yok. Bir vanitli bir turşu galgıdır. Növbəti olaraq biz burada görürük HS turşu qalığını. Bu turşu qalığı əvvəl hidrogen sulfid turşusu şəklində olub, bilirsiz. Ona görə də H2S idi. H2S-dəki hidrogenlərin biri düşdüyü üçün burada bir valentli bir turşu qalığı əmələ gəlib. Əgər həmin hidrogenlərin hərisi itrilsəydi, yəni tək küküt qalsaydı, bu zaman o 2 valentli bir turşu qalığı olacaqdı. Və siz müxtəlif turşuları bu şəkildə yazaraq, hidrogenlərini ayıraraq onlardan turşu qalıqları çıxarıb xəssələrini, daha doğrusu valentliklərini müəyyənləşdirə bilərsiniz. ...bilirsiniz. Biz de devam edeyim. Torş halığının valensliyini biləndən sonra əsaslardakı metal atomunun valensliyini də bilmək vacibdir. Çünki bu iki valensliyə görə biz təyin edəcəyik ki, həmin duz əmələ gələ bilər və ya əmələ gələ bilməz. Və ya əmələ gələndən sonra belə adlandırmada da həmin valensliyin bizim üçün əhəmiyyəti böyükdür, xüsusilə əsaslardakı metal atomunun valensliyinin. İndi isə gəlin baxaq. Baxın, alüminium sabit 3 valensli elementdir. Bunu biz bilirik. Əgər biz alüminiumun yanına bir OH qrupu versək, artıq onun valensliklərindən biri OH qrupu tərəfindən tutulur. Ona görə də alüminium burdur artıq alüminyum OH'da iki valentli bir grup şeklinde çıxış edilir. Eğer ben ona bir OH grubu daha versem bu zaman onun iki valentli OH'lar tarafından tutulur ve onun cemi bir valentli kalır. Ona göre de alminium OH2 grubu artıq bir valentli bir grup olur. davam eləyə, məsələn kalsiumun özü 2 valentlidir bilirsiz. Əgər mən ona bir OH qrupu versəm, CaOH artıq 1 valentli bir qrup şəklində özünü göstərir. Və ya maqnezium 2 valentli bir sabit valentli metalımızdır. Ona bir OH qrupu versəm, artıq burada onun valentliyi qalıq formasında, belə deyək, 1 valentli hala keçmiş olur. Bütün bunları biləndən sonra artıq duz formullarında mümkünlük anlayışından tanış ola bilərik. Duz formullarında mümkünlük nədir? Yəni hansı formulalar doğrudur və hansı formulalar səhvdir? Çünki bir çox tapşırıqlarda bizdən təklif olunur ki, daha doğrusu bizə təklif olunur ki, doğru və ya səhv olan duz formularlarını seçək. Bunu da bilməyin ən yaxşı yolu elementlərin valentliyinin birbiri ilə üst-üstə düşüb düşməyəcəyini müəyyənləşdirməkdir. Məsəl üçün belə bir prosesə baxaq. 3 valentli alüminium qalıq şəklində, əsasdan qalan bir qalıq kimi təsəvvür eləyin bunu. PO4 qrupu ilə birləşir və alüminium PO4 birləşməsi əmələ gəlir. Mən diqqətinizi çəkmək istəyirəm burda hara. Çox vacib bir məsələyə. Bunu hələlik yığışdıraq. Çox vacib bir məsələ ondan ibarətdir ki, mən burada qələmimə götürüm. Baxın, əgər bu hissə, yəni ə, turşu qalığının, belə deyək, bu hissəsi turuş qalığının bu hissəsi 3 valentlidirsə və alminium özü də 3 valentlidirsə mən burada heç bir indeks gözləmirəm. Gördüyünüz kimi, ona görə də bu formula doğru bir formuldur. Çünki 3-ü 3-ə valentliklər ikisi də ixtisar gedir və bu formula doğru olur. Və belə bir formula baxanda isə biz fikir veririk bura. Kalsium 2 valentlidir və HPO4 2 hidrogeni itirmiş bir fosfat qalığı olduğu üçün Onun da valentliği 2'dir ve dolayısıyla burada da kalsiyum HPO4 formülü doğrudur. Çünkü 2 2 valentlikleri ve indeks hiçbir yerde tələb olunmur. Və ya başqa bir formula baxsaq, maqnezium HS, fikir verin maqnezium 2 valentlidir, HS bir hidrogeni itirdiyi üçün bir valentli bir qalıqdır və dolayısıyla maqneziumun 2 valentliyi HS-in indeksində öz əksini tapır. Biz bunu burada qırmızı ilə göstərmişik. Və burada da HS-in valentliyi 1 olduğu üçün maqneziuma təbii ki indeks təyin olunmuyor. Yəni bu gördüyümüz bütün formulalardakı duzlar mümkün ola bilər. Yəni bunlar mümkünlüy şərtini ödəyir. Amma indi gəlin bura baxaq buradakı duzlar isə həmin mümkünlüyü şərtini ödəmirlər. Niyə ödəmirlər? Ən azından bilirsiniz ki, kalsium burada ikivalentlidir. Ən azından burada biz onu görmüşük və burada fosfatın üçvalentli olduğunu görmüşdük. Kalsiumla fosfat bu şəkildə birləşsəydilər, hökmən fosfat kalsiuma üçvalentlik, kalsium da fosfata ikivalentlik atmalı idi. Yəni formul Ca3P42 olmalı idi. Amma bu şəkildə yazıldığı üçün bu formul səhvdir. Yəni bu duzların əmləyə gəlməsi üçün tələb olunan valentlik qaydalarına tabe olmur. Uyğun deyil. Və bura gəldiyimiz zaman alüminium nitrat duzu mümkün ola bilərmi? Təbii ki, bu səhvdir. Alüminium 3 valentlidir, FeO3 yəni bir valentli və dolayısıyla biz gözləyirdik ki, yəni FeO3 qrupu mötərizəyə alınsın və alüminium valentliyinə vəfiq olaraq ona 3 indeks təyin olunsun və təbii ki, burada belə bir hal baş vermir. Aynı şekilde natrium sulfat e, tabii ki bu adlandırmalar da bunlar için doğru değil. Ben sadece bir adlar koyup gediren bu birleşmelere. Natriumun SO4 ile birleşmesinden emele gelen bu duz da tabii ki mevcut olabilmez. Çünkü natrium bir vanitlidi, SO4 grubu iki vanitlidi ve dolayısıyla natriumun indeksinde ben burada iki gözlüyürdüm. Şimdi geldi bura kalsiyum H2PO4. H2PO4 ise demeli bu bir valentli bir gruptu. Kalsiyum ise iki vanitlidi ve dolayısıyla eğer biz Bunun doğru olmadığını gözləyirdiksə, o zaman kalsium H2PO4-ün hamısını bir yerdə mötərziyə alıb çöklük indeksə 2 verməli idi və verməyib, deməli bu formulda səhvdir. Eyni şəkildə aşağıdakı 2 formulun niyə səhv olduğunu özünüz yoxlaya bilərsiniz. Necə çətinlik olsa, rəy bölməsində yazın və köməkliyik göstərək. Növbəti slaydımızla davam eləyək. Duzların adlandırılmasına gəldiyimiz zaman bilməlisiz ki, biz adlandırma nəzərdən keçirərkən bundan öncəki bütün mövzulara istinad etməliyik. Gəlin duzların adlandırılmasına aid bir neçə nümunə üzərində qaydanı nəzərdən keçirək. Burada gördüyünüz <coughs> adlarda <coughs> biz yenə də ə, turşu qalığını və metalı rənglərlə göstərmişik ki, siz duzun necə adlandırıldığını daha aydın yani olaraq dərk edə biləsiz. İkinci duzumuzun adı ilə başlayaq. Natrium xlorid fikir verir ki, sizə metalın adına görə natrium verilib və turşu qalığının adına görə xlorid sözü istifadə olunub. İkinci duzumuzda isə natrium hidrosulfatdır. Natrium metalın adına görə verilib, hidro bir ağar hidrogeni olduğu üçün verilib və sulfid isə Iı, natrium hidrosulfid demli idi. Məhz öncə ola bilsin ki, təsvir demişəm. Natrium hidrosulfid sulfid isə sulfid turşusunun qalığı olduğu üçün verilib. Natrium 2S birleşməsində isə natrium sulfid adlandırılıb, çünki natrium metalın adıdır, sulfid isə turşu qalığının adıdır. Burda isə molekulda OH qrupu olduğu üçün o göstərilib. Fikir versə isə alüminium hidroksoklorid adlandırılıb. Əgər OH qrupları 2 dənə olubsa Burda gördüyünüz kimi alüminium dihidroksoklorid adından istifadə olunub. Bu isə artıq ikiqat duzlara bir misaldır. İki müxtəlif metal olduğu üçün metalların adı öncə sadalanıb, natrium, kalium və nəhayət turşu qalqın adı, yəni sulfat adı dilib. Və davam edirik. Kalsium kalium fosfat, bu da bu duzun adıldığı iki metalın adı sadalanır, sonra turşu qalqın adı dililir. Burda isə biz qarışıq bir duz görürük, kalsium xlorid nitrat. Burada qayda odur ki, əvvəlcə oksigensiz turşu qalqın adı, sonra oksigenli turşu qalqın adı dililir. Burada biz tam başqa bir nümunə görürük. Alüminium diklorid nitrat deyirik, çünki xlorid qruplarının sayı 2 olduğu üçün o burada mütləq göstərilməlidir. Burada isə kalsium hidroortofosfat. Kalsium hidroortofosfat adlandırdığımız duzu görə bilərik. Burada kalsium metalının adıdır. Hidro hidrogenin bir ədəd olması səbəbindən verilib, ortofosfatca turşu qaldığımızın adıdır. Əgər hidrogen sayı 2 ədəd olarsa, məsələn, burada natrium dihidroortofosfat hidro sözün qarşısına di şəkilçisi də əlavə olunur, olur dihidro. İndi bura fikir veririk, natrium hidroortofosfat yenə də burada natrium hidroortofosfatı əslində natrium dihidroortofosfatdan əsas fərqləndirən ordakı hidrogenin 1 və ya 2 olmasıdır. Metal sabit valentli olduğu üçün hər kəs Yəni hər bir dinləyici hidrogenin sayına görə artıq fosfatın nisə valentliyini, metalın valentliyinin hidrogenə sərfolunduğunu müəyyənləşdirə bilər. Yəni bu bununla təyin olunur. Məsələn, əgər PO4 qrupu 3 valentli isə, natrium dihidroortofosfat deyirəmsə, aydın məsələ ki, burada natrium 1 dənədir. Amma natrium hidroortofosfat deyirəmsə, aydın məsələ ki, natrium burada 2 dənə olmalı idi ki, fosfat qrupunun bütün valentliyini kompensasiya eləsin. İndi aşağı gəlirik, burada kalium dihidroortofosfat yerləşdirəlim. Yenə də kaliumun indeksini mənə maraq deyil, əsas hidrogen indeksidir. Onu deməklə ümumi valentlikdən onu çıxaraq kalium indeksini özümüz müəyyənləşdirə bilərik. Buraya isə biz amonyum nitratı yerləşdirmişik. Amonyum nitratda NH4NO3 şəklində yazılır. Daha sonra mən burada bəzi başqa duz nümunələri yerləşdirmişəm. Əgər özünüzü yoxlamaq istəsəniz, videonu burada saxlayıb düz nümunələrini adlandırıb ondan sonra videonu davam etdirə bilərsiniz. Təbii ki, mən videonu davam etdirib gedirəm. Burda biz ilç tuzumuzu adlandırırıq, dəmir 3 xlorid, çünki dəmirin burda valensliyi 3-dür. Bu valensliyi hardan görürəm? Xlorin indeksində, sorry, dəmirin burda valensliyi 2-dir və birləşməmizin adı dəmir 2 xloriddir. Çünki burda xlorun indeksindəki 2 dəmirin valensliyi idi. Bunu biz bilirik, artıq tuzlarla tanış olanda bu haqda danışmışdıq. Burda isə dəmir 3 xlorid görürük. Burda isə 3 olmasının səbəbi xlorun indeksindəki 3-dür. O burda dəmirin valensliyini təmsil edir. Dəmir 2 hidroksokloridə gəldiyimiz zaman isə dəmirin valensliyi 2 olduğu üçün OH qrupunun biri burdadır, biri isə xlorla əvəz olunub. Yəni bu addamamilə doğrudur. Dəmir 2 hidroksoklorid. Burada dəmir, e, deməli, dihidroksoklorid verilib, valentliyi də göstərilib dəmirin. Dəmir 3 dihidroksoklorid və bütün bunları birləşdirəndə artıq dinləyici başa düşür ki, burada neçə OH qrupu, neçə xlor ola bilər. Yəni bu birləşmələrdə burada əsasən fikir verisiniz sizə dəyişən valentli metallar göstərilmişdi. Metalın valentliyi ni göstərmək həyati əhəmiyyətlidir çünki metalın valentliyini nə olduğunu bilməsək digərlərini müəyyənləşdirməkdə çətinlik yarana bilər. İndi bura gəlirik, xrom 3 dihidroortofosfat yazıb bura. Aytdı məsələn ki, dihidroortofosfat bir valentli bir qalıqdır və xromun 3 valentliyi dihidroortofosfatın indeksində öz əksini tapıb və burada da yazmışdır ki, xrom 3 dihidroortofosfat. Aşağı gəldiyimiz zaman xrom <coughs> Xrom 3 hidroortofosfat burada göstərilib. Hidroortofosfat 2 variantlı qalıq olduğu üçün xrom buradan öz indeksini alır. Ona əsasən bu 2 variantlı olduğu üçün ora 2 indeks düşür. Xrom özü də 3 variantlı olduğu üçün HPO4 qrupunun indeksinə də 3 düşüb. Yəni burada çarpaz olaraq indekslərin yerləşdirilməsi baş verib. Bura gəlirik. Xrom 3 di Ə, xlorid nitratda baxırıq. Burada xlorid qrupu 2 dən olduğu üçün, yəni toşu qaldıq olaraq 2 ədəd olduğu üçün onun sayı di ilə göstərilib. Yəni dixlorid nitrat. Burada bir də bir şeyə fikir verin ki, nitrat qrupu mötərzələrin içərisində yerləşdirilib. İndi isə xrom 3 nitrata gəlirik. Xrom 3 nitratın formulda bu şəkildədir. Xrom 3 valentli olduğu üçün yəni, onun üç qrupu indeksinə 3 qəbul edir və <coughs> burada geldik dəmir 2 hidrosulfata gəlirik. Dəmir H SO4 2 dəfə dəmir 2 hidrosulfat. Bu da bu şəkildə yerləşdirilib bura. Bura isə gəlirik, dəmir 3 sulfatı görürük. Dəmir 3 valentli olduğu üçün sulfat turşusunun indeksində 3 var və sulfat turşusu SO4 2 hidrogeni itirdiyi üçün də valentliyi 2-dir və deməli dəmirin indeksində də 2 olmalıdır. Bura gəlirik, maqnezium 2 hidroksxlorid yazılıb. Maqnezium sorry, mis 2 hidroksxlorid yazılıb. Mis burada 2 valentli olduğu üçün OH qruplarından birini xlorla əvəz etmişəm və nəhayət mis 2 hidroksxlorid birləşməsi əmələ gəlib. Kobaltın 3 valentli birləşməsinin əmələ gətirdiyi duza baxaq. Kobalt 3 dihidroksoklorid yazılıb. Kobaltın 3 valentli olduğu üçün OH qrupunun sayı 2 deyilsə, deməli flor burada 1 demə qalmalıdır. Yəni onun indeksini qeyd etməyə ehtac yoxdur. Aşağı gəldiyimiz zaman dəmir 2 hidroortofosfat verilip demir 2 valentli olduğu üçün HPO4 qrupu da 2 valentli olduğu üçün burada bu formulunda olması düzgündür və adlandırmaya da fikir verilsə də demirin 2 valentliyi burada öz əksini tapmışdır. Növbəti hissə ilə davam eləyək və deməli slaydımız burada təbi ələrək başa çatır. Videonu izledikten sonra bizim e, beğenmeyiniz bizim için vaciptir. Çünkü bu beğenmeler sayesinde videomuz ihtiyacı olan diğer istifadeci kütlelerine de çatır YouTube algoritmalarına göre. Ve paylaşmağınız özünüze kalmış. Yani paylaşabilirsiniz eğer ihtiyacı varsa. Ve açıklamalar bölmesinde link var. Oradan dahil olup quizimizi değiştirmeyi yattan çıkarmayın. Və nihayət olaraq, ecar video ilə bağlı təklifləriniz və ya qeyd etmək istədiyiniz hansısa məqamlar varsa, bunlar da rəy bölməsində bizə çatdıra bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm, hələlik.